Sən xəbərdar olduğun üçün hər gün ahımla mənim, var ümidim ki, keçərsən hər gün ahımla mənim. Əleyhissalam nə deyir? Şükrə əda olunmayan nemət boynunda bağışlanılmayan bir günah kimidir. Bu sözün altında o sözlər də var ki, biz o qədər nemətlər var ki, heç onu yadımıza sala bilmirik. Heç onu yadımıza sala bilmirik, istifadə edir ya. Hətta istifadə eləmirik ya, o özü bizə kömək eləyir dolayısı yolundan. Biz hələ o yadımıza düşmür ki, onun neyniyək, təşəkkürünü eləyək, ona görə məsumlar həmişə istiğfar eləyirdilər. Olur da indi bir şey yaddan çıxır və yaxud ona vaxt çatmaz və yaxud bu da o deməkdir ki, Allahın nemətlərinə biz təşəkkür eləyib qutara bilmərik. Allahın qabağında həmişə biz neyik? Günahkar bir bəndəyik. Həmişə Allahın şəfaətinə ehtiyacımız var. Bəndə budur. Yox, 17 rikət namaz qılıram, qılıram. Mübarək Ramazan ayını oruç tuturam, tuturam. 5-10 mavəlsün, həccə də gedərəm, xums da verərəm. Neynə məliyəm başqa? Bu əqidədə olan adam bu bəndəçilik deyil. Bu namazı minnətlə qılır. Orucu minnətlə tutur. Allah Taala bu ibadəti verib ki, ibadət abd sözündəndir, sən qul olasan. Bu qul olmaqdır. Bu təkəbbürlükdir. Namaz qılıram, bu belə olmalıdır da, bəs mən bu cür adamam, namaz qılan adamam. Üzümə baxmaq olmur nurdan mən, bəs necə olmalıydı? Bu iddiada olan insan bəndə olmaz ki. Və bütün bu gedişat dolayısıyla onunla Allah Taala bizə boşa salır ki, neynirsən elə? Daha Peyğəmbərdən o yana olmayacaqsan ki, Peyğəmbər deyir, haqqını əda eləyə bilmədim. Əlidən o yana ola bilməyəcəksən, Əli deyir, haqqını əda eləyə bilmədim. İmam Səccad əleyhissalam, Səccad, Zeynül Abidin, adı üstündə ağlayırdı ki, bu kişilərə çata bilmədim. O kişilər də deyirdi ki, haqqını əda eləyə bilmədim. Bu kişi deyir, o kişilərə çata bilmədim. Əli əleyhissalam ağlayırdı ki, Peyğəmbərə çata bilmədim. İndi ona görə biz onlara baxmalıyıq, sonra da bir özünüzə baxıb ən azından etiraf eləməliyik ki, biz nə eləmişik, biz kimik? Bu cür nə insan bəndəçiliyini bildirir? Bəndəçiliyi iczin bəyan eləməklə bildirir insan. Ona görə Allah mütəal yada sal, deyir, yadınıza salın. Ya bəni İsrail. İndi bizim gəl hər şeyi ataq, yapışaq bu bəni İsraildən, bizim özümüzə aid olan işlərdən də aşağıda. Yəni, məyər bizə Allah nemət verməyib.